Azərbaycan Respublikasının prezidenti İlham Əliyev mayın 30-da Əfqanıstanın xarici işlər naziri Zalmay Rasulun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Xarici işlər naziri Zalmay Rasul Əfqanıstan prezidenti Həmid Kərzayinin salamlarını dövlətimizin başçısına çatdırıb. Əfqanıstanla bağlı müxtəlif beynəlxalq humanitar proseslərdə iştirakın əhəmiyyəti qeyd edilib. Ölkələrimizin müxtəlif istiqamətlərdə, o cümlədən təhsil, səhiyyə və digər sahələrdə əməkdaşlığının bundan sonra da davam etdiriləcəyinə əminlik bildirilib. Dövlətimizin başçısı prezident Həmid Kərzayinin salamlarına görə minnətdarlığını bildirib, onun da salamlarını Əfqanıstanın dövlət başçısına çatdırmağı xahiş edib.